İyulun 4-də güllələnən Gəncə şəhərinin icra başçısı Elmar Vəliyevin xəstəxanadan görüntüləri yayılıb. Kanal 13 xəbər verir ki, gənc fəal Bəxtiyar Hacıyevin paylaşdığı fotoda Elmar Vəliyevin səhhətinin normallaşdığı qeyd olunur. Başından yaralandığı bildirilən icra başçısının hal-hazırda durumunun yaxşılaşdığı bildirilir. Qeyd edək ki, o hal-hazırda İsraildəki xəstəxanalardan birində müalicə alır. Yayılmış fotoda oradan çəkilib.